Salam, xoş gördük sizlere, aziz tamaşaçılar. Aranan Kəpəzə verilişinin bugünkü sayında 26 iyun Azərbaycan Respublikasının Silahlı Qüvvələr Günü ilə əlaqədar müzakirəmizi davam elətdirəcəyik. Bugünkü müzakirəni davam elətdirmək üçün studiyamıza ekspert qonaq dəvət etmişik. Bugünkü verilişimizin qonağı tarixçi, ekspert Orxan Baxşəliyevdir. Orxan, mənim xoş gəlmişsiniz verilişimizə. Salam, Rasim bəy. Sizi də salamlayıram, tamaşaçılarımızı da salamlayıram. Orxan müəllim, bildiyimiz kimi hər bir ölkənin, o cümlədən bizim xalq üçün, dövlətimiz üçün ordu, silahlı qüvvələr qürur mənbəyidir. Fəxr mənbəyidir xalqın. Ona görə də bu mövzunu seçməyimiz təsadüfi deyil. 102 il bundan əvvəl 1918-ci il iyunun 26-sında Azərbaycan Xalq Cümhuriyyətinin ilk hökumətinin qərarı ilə yaradılan ilk hərbi hissə əlahiddə korpusdan başlayaraq Azərbaycan ordusunun yaradılması, Azərbaycan ordusunun formalaşdırılması həyata keçirildi. Fransız sərkərdəsi Napoleon Bonapartın belə bir sözü var. Öz ordusunu saxlamağı bacarmayan xalq yadelli işğalçı ordunu yemləməyə məcburdur. Bu tarixi bir həqiqətdir. Ona görə də hər bir xalq, dövlət ordusu ilə fəxr etməli, ordusunu möhkəmləndirməyi bir nömrəli vəzifə olaraq qarşıya qoymalıdır. Necə bilirsiniz, bir tarixi rakurs eləsək, Azərbaycanın hərbi tarixini araşdırsaq, Azərbaycanın hərbi qüvvələrinin tarixi hələ 18-dən də əvvələ gedib çıxır, Səfəvilər dövrü var. Bununla bağlı sizin tarixçi olaraq fikirləriniz tamaşaçılarınız üçün maraqlı olardı. Təbii ki, Rasim bəy, biz 102 illiyini qeyd elədiyimiz ordunun kökü daha böyükdür. Tarixi səhnələrdə daha böyük uğurları olubdur. Təbii ki, həmin devirdə böyük bir ordu quruculuğuna nail olunmuşdu. Ordu sıraları hazırlanmışdı. Onlar xüsusi olaraq həmin devrin silahlarına uyğun olaraq bölmələr formalaşdırmışdı. Və ondan da qabaqçı dönəmə getsək, Ağqoyunlu dövründə Avropaya yeni bir qapılar açılmışdı. Yeni silahlar artıq var idi və Uzun Həsənin cəhdi ilə o silahlar tədricən Ağqoyunlu dövlətində də tətbiq edilməyə başlandı. Və nəzərə alsaq ki, Osmanlı dövləti ilə həmin devirdə Ağqoyunlu dövləti demək olar ki, bərabər şəkildə müharibələr aparmışdı. Bu, bir daha onu sübut edir ki, ordumuzun tarixi daha dərindir. Qədimə gedib çıxır, bəli. Və bu, bizim üçün daha bir şanlı tarixdir. Təşəkkür edirik. Əziz tamaşaçılar, digər bir tərəfdən də Azərbaycan milli ordusu əslində ordu yaradılması təbii ki, bir 100 illik dövrü deyil, ondan əvvəlki dövrü də əhatə eləyir və hörmətli tarixçi ekspertimiz də bunu vurguladı xüsus olaraq. Və digər bir maraqlı məqam da ordu ənənələrinə, həm orta əsr, həm qədim ordu ənənələrinə malik olan Azərbaycanın ordusu sonradan nədən bu ordu ənənələri yoxa çıxdı? Təbii ki, burada müstəmləkəçiliyin böyük rolu oldu. Yəni, Azərbaycan uzun bir müddət İran müstəmləkə, İran hökumətinin müstəmləkəsi, daha sonra 1828-ci il Türkmençay sülh müqaviləsindən sonra iki yerə bölünmə, Azərbaycanın bir hissəsinin Rusiya Çar İmperiyası tərkibində qalması ilə əlaqədərdir. Yəni, bu təbii ki, siz daha gözəl izah edə bilərsiniz. Təbii ki, bu müqavilələr böyük bir rol oynadı. Əlaqüstə Türkmençay müqaviləsi tam olaraq Azərbaycanın, Şimali Azərbaycan Rusiyanın tərkibinə verilməsi özlüyündə bu Azərbaycanın hərb tarixinə, hərb sisteminə böyük bir zərbə vurdu. Çar Rusiyası böyük bir qorxu içində idi. Çünki artıq 30-cu illərdə burada müəyyən üsyanlar görmüşdü. O üsyanlarda təbii ki, daha çox mən misal gətirim, Quba üsyanında böyük bir üsyan 12 minə yaxın bir silahlı qüvvə yığılmışdı. Bundan qorxaraq sonraki
dönemdə hərbiyə ümumiyyətlə çağırılma məsələsində bir şərt qoydu. Hərbidən azad edirdi. Əvəzində, müsəlman uşaqları. Əvəzində vergi verməliydin. Ruslu təsəvvür edirsiniz. Öz hesabına hərbi elmlərdən kənarda qalırdı. Amma gürcünü erməninə aparırdı. Digər xristiyan millətlərinə ümumiyyətlə belə bir qadağa yox idi. Bu qadağa da rəsmi olmasa da bir qayda olaraq istifadə olunurdu millətimizə qarşı. Təbii ki, bunun da nəticəsi belə deyək, bizə ciddi zərbə vurdu. İntihazı buna da baxmayaraq yenə də bizim xalqın o tarixi genetikasında, potensialında var idi hərbiçilər yetişdirmək. Məlumdur ki, bizim generallar çıxdı sonradan Çar Rusiyası dönəmində. Üzr istəyirəm, o məqama toxunaq, xüsus olaraq, demək 20-ci ildə Sovet işğalından sonra da Azərbaycanın hələ milli ordusu, yəni Mehmandarov, Şıxlinskinin qurduğu dönəmdəki ordu hələlik saxlanır. Yalnız 22-ci ildə Azərbaycanın müstəqil ordu tamamilə ləğv edildi və Sovet ordusu kimi, Sovet ordusu sıralarına çağırıldı Azərbaycanlılar, düzdür mü? Bəli. O da hara çağırılırdı? Ən çox Stroybat deyirdilər və? Stroybatlara müəyyən kaçıqar deyirdilər, kaçıqar qoyurdular. Ya çörək doğrayan. Çörək, xilebarez deyirdilər, xilebarez doğrayan. Təbii ki, bunun da haradasa müəyyən bir zərbəsi oldu, təsiri oldu. Mən yenə o məsələyə qayıtmaq istəyirəm. 22-ci ildə ləğv olunan ordunun. Onlar, bolşeviklər burada idarə yaratdı. Hərbiyyə deyilən bir idarə yaratdı, formal bir xarakter daşıyırdı. Təbii ki, ZSFSR-ni ümumiyyətlə SSR-ə tam qoşundan sonra bunu da ləğv edib birbaşa verdilər mərkəzə. Çalışırdılar ki, yetişməsin həmin hərbiçilər. İntihazı biz yenə də görürük ki, 2-ci dünya müharibəsi böyük bir sübutdur. Baxmayaraq ki, bu qadağalara, bunların bolşeviklərin düşündüyü bu millətin genetikasından bu hərb ənənəsini çıxartmaq, bu alınmadı yenə də. Bizim qəhrəmanlar var, bizim partizan kimi yox, hətta ali təhsilli qəhrəmanlarımız oldu, hərbiçilər. Üzr istəyirəm, 1-ci dünya müharibəsi dövrünə də bir qaydaq, məsələn, orada da bilirsiniz də, Mehmandarov, Şıxlinski, bunlar o 1-ci dünya müharibəsi dönəmində Çar ordusunun tərkibində vuruşub general almışdı. Aparıcı qüvvələr idi, hətta hamıya məlumdur, Rus artilleriyasının tanrısı deyilirdi Şıxlinskiyə, Port Arthur məsələsi. Mən burada tarixi məqamları çox çəkmək istəmirəm, çünki vaxtımız məhduddur. Bu baxımdan nə Çar Rusiyası, nə Sovetlər İttifaqı bu millətin hərbiyə olan marağını, hərbiyə olan sevgisini azalda bilmədi. Şəxsən, mən belə düşünürəm və bugünkü hadisələr də bir daha da bunun bariz sübutudur. Təşəkkür edirik. Bu maraqlı fikirlərdir. Orxan bəy, bir məsələ də var ki, əslində orduya maraq, yəni hərbiyə maraq, vətəni qorma, vətənpərvərliyin ilk rüşeyimi sayılır. Yəni, vətənpərvərliyi olan hər bir şəxsin birinci növbədə vətənin qorunmasının təşkil olunmasında iştirakı çox önəmli bir şərtdir. Məsələn, Türkiyədə çox maraqlı bir şey, Türk ordusu bilirsiniz də dünyanın ən güclü ordularından və vətənpərvər ordularından biridir. Çevik, güclü, Türk xalqı həmişə öz ordusu ilə fəxr eləyibdir. Orada bir məsələ var. Yəni, yüksək çinli məmurların ordunun vətənin qorunması əməliyyatlarında iştirakı bir şərt kimi qoyulur. Bu çox təəssüf ki, bizdə yoxdur. Məsələn, tutaq ki, Qarabağda döyüşən istər nizami ordu tərkibində, istərsə də könüllü olaraq vuruşan insanların tutaq ki, hakimiyyətin yüksək eşelonunda təmsil olunması məsələsi zaman-zaman qabardılır. Bugün baxırsan, yüksək çinli məmurların haqlı olaraq irad tuturlar ki, bunların nə özü, nə evlatları, heç biri iştirak eləməyibdir. Baxmayaraq ki, Azərbaycan həmişə müharibə şəraitində yaşayıbdır. Bu paradoks doğurur haradasa, Rasim bəy. Çünki bizim gördüyümüz generallar, hansı ki, Xalq Cümhuriyyətində ordunu çox çətinliklə yaratdı, onların əksəriyyəti, böyük əksəriyyəti ziyalı ailələrdən, imkanlı ailələrdən idi, belə deyək. Bəli.
Bəy uşaqları idi. Bəy uşaqları idi hamısı. Şıxlinski, Mehmandarov. Və onlar hamısı çox çətinliklə o vəzifəyə qalxırdılar. General çininə qalxırdılar. Hə, müsəlman olduğu kimi. Müsəlman olduğu kimi, həm də ki, bu siz dediyiniz o çətinlikləri praktikada görə-görə qalxırdılar. O birbaşa düşmənlə üz-üzə gələ-gələ qalxır. Bu, bugünkü devrimizin paradoksu ondan ibarət ki, biz bunu görmürük. Bəli, mən sizlə tamamilə razıyam. Çox istərdik ki, bu vətən hamı üçündür. Hamı üçün də qayğısına hamı da qalmalıdır. Bir də xalq və ordu birliyi, orduya xalqın münasibəti zaman-zaman həmişə vacib olubdur. Yəni, ordu millət üçün, xalq üçün qürur mənbəyi, müqəddəs bir, necə ki bayrağımız, gerbimiz müqəddəsdir, ordumuz da müqəddəs. Yəni, bu baxımdan ordu, orduya dil uzatmaq, orduya, ordunu zəiflətmək əslində vətənə xəyanətin bir növüdür. Bəli. Hər bir kəs, yəni kimliyindən asılı olmayaraq, qanı, canı bu millətə, bu xalqa, bu vətənə bağlı olan hər bir kəs birinci növbədə ordusu ilə fəxr etməli, ordunun möhkəmlənməsinə yardım etməli, köməkliyə etməlidir. Razım bəy, ordu sözün əsl mənasında bizim qurur mənbəyimizdir. Mən bir söz deyim, biz adətən tarixçilər keçmişə qayıdır, keçmişi müzakirə edir. Biraz qabağa gedək, belə deyək. Bəli. Biraz, sizi inandırıram ki, və özüm də buna çox inanıram ki, Azərbaycanın gələcək şanlı tarixini yazan məhz Azərbaycan ordusu olacaqdır. Bizi gələcəkdə böyük bir işlər gözləyir, böyük bir azadlıq bayramları gözləyir. Onu da bizə bəxş edən məhz bizim ordu olacaq. O baxımdan əlbəttə ki, ordu bizim üçün müqəddəsdir. Orduya barmaq uzatmaq olmaz. Mən sizinlə tamamilə razıyam. Və bu, biz vətənpərvər olaraq, xalq olaraq, millət olaraq bunu dərk eləməliyik. Kütləvi dərk eləməliyik və yetərincə təbliğatını aparmalıyıq ordunun. Necə bilirsiniz? Elə məsələlər var ki, məsələn, orada hətta deyək ki, bir sıra azadlıqlar sərbəst, xüsusən media sahəsində məhdudlaşdırıla bilər. Çünki ordu ilə bağlı, əvvəla 20% torpağımız işğal altındadır, yəni müharibə vəziyyətindəyik. Və bu baxımdan da, məsələn, ordu ilə bağlı, ordunun möhkəmlənməsi ilə bağlı olan məsələlərdə əslində lazımı addımların atılması çox vacibdir. Elə deyilmi? Bəli, mən sizinlə razıyam. Biz indi müstəqil media var. Təbii ki, onlar orada haradasa kontrol eləyərsən televiziyanı, ola bilsən hansısa bir mətbəni. İntihazı sosial şəbəkələr çox bu baxımdan azaddır. Bu aprel döyüşlərində, məsəl üçün, az qala koordinatları Facebookda paylaşırdılar, bəli. Bu da bu xaotik idi də belə. Xaotik idi, orada bir çağırışlar da olmuşdur. Yəni bu marifləndirmə olmalıdır. Bəli. Sosial şəbəkəyə qadağa qoymursan, onu nə eləməlisən, marifləndirməlisən və bir dəfə deməlisən ki, bu düşünmədən atılan bu addım vətənə xəyanətdir. Bəli, bəli. Növ şəsi eləməlisən. Bunu biz bir orqanizm, bir kütlə olaraq dərk eləməliyik. Biz anlamalıyıq ki, orada döyüşən bizim qardaşımızdır. Və biz onun orada harada olduğunu kiməsə xəbər versək, onu belə desək, satmış oluruq. Təbii ki, burada biz bir mənalı olaraq hamımız bunu düşünməliyik və qarşısını almalıyıq bu yayılmaların. Orxan müəllim, bir sual var, düşündürür. Bu sual ondan ibarətdir ki, əslində ordu quruculuğunda təkcə vətənpərvərlik kifayət eləmir. Biz bu, yəni Azərbaycanın tarixi, yaxın tarixində də görmüşük bunu. Düzdür, vətənpərvər oğullar canlarını vətən uğrunda şəhid verdilər. Bizim İgid Mübariz İbrahimov ənənəsi var. Mübariz İbrahimov bütün dünyaya yəni vətən sevgisinin, vətənpərvərliyin, igidliyin, qəhrəmanlığın bir simvol olaraq çağırış elədi. Öz addımı ilə bütün dünyanı heyrətləndirdi. Ancaq bununla yanaşı, yəni vətənpərvərlik sadəcə ordu quruculuğunun bir hissəsidir. Bəli. Digər bir hissəsi texniki təminat, hər bir elmdir, böyük bir elmdir. Bax, bununla bağlı nə deyə bilərdik? Biz ümumiyyətlə, Rasim bəy, vətənpərvərlik anlayışı
biraz felsefi anlayışdı. Fanatik vətənpərvərliyin özü müxtəlif xaotik hərəkətlərə gətirib çıxarda bilər, təbii ki. Bu baxımdan vətənpərvərliyin özü də bir ali düşüncədən keçməlidir. Siz Mübariz Mənsubovun simasında, üzr istəyirəm, Mübariz İbrahimovun timsalında bizim çox şəhidlərimiz var, qəhrəmanlarımız var həmçinin. O qəhrəmanların böyük əksəriyyətinin tarixindən mən şəxsən maraqlanmışam, orada mən deməzdim bir fanatizm var. Orada əqli düşüncənin bir qələbəsi var haradasa. O insanlar, belə deyək, son məqamda bizim ki, o tarixən həmişə şəhidlər ölməz anlayışım, onlar onu dərk eləyərək bu yola gediblər. Bu qəhrəmancasına həlak olublar. Həqiqətən də biz yenə demək istəyirik, şəhidlər ölməz. Sabah təbii ki, həmin o düşmənin, nankor düşmənin üzərinə bir mübariz yox, minlərlə mübariz gedəcək. Tamamilə doğrudur, çox doğru fikirdir. Və bir də hərb elminin öyrənilməsi, məsələn, riyaziyyat, tutaq ki, tarix öyrənildiyi kimi hərb elmi xüsus olaraq uzun müddət Azərbaycanda öyrənilməmişdir. Və belə deyək, ilk Rüşeym və Bünövrə, yəni peşəkar hərbiçi kadrlar yalnız rusların məktəblərində öyrənilirdi. İlk dəfə 1971-ci ildə, iyunun 20-sində Naxçıvanski adına ixtisaslaşmış hərbi məktəblə başladı ilk milli məktəbimiz. Cəhdlər oldu, Xalq Cümhuriyyətinin vaxtında da cəhdlər oldu. Gəncədə hərbi məktəb açılsın. Maddi texniki bazasına hətta müəyyən vəsait ayrılmışdı. Bir nüanslar var idi ki, kadr yox idi, heç oranı təmin etməkdən ötəri. Bir də dil problemi var idi təbii ki. Rus məktəblərində təhsil alanlar çox böyük çətinlik çəkirdi yerli kadrları yetişdirməkdə. Sovet dönəmində isə bu siyasətin bizə yönəlmiş hərbdən uzaqlaşdırma siyasətin sonu məhz Ulu Öndərin Azərbaycanda fəaliyyəti ilə bağlı idi. Cəmşid bəy Naxçıvanski adına hərbi liseyin açılması demək olar ki, bugünkü Azərbaycanın kadr potensialının böyük bir hissəsini təşkil etdi. Hələ də təşkil edir təbii ki. Və sonradan hərbi akademiyaların açılması, bizim müəyyən hətta uğurlarımız var. Mən çox maraqla izləyirdim o tank yarışlarını Rusiyada ənənəvi keçirilən Azərbaycanların orada böyük hətta uğurları olurdu. Bu, yəni biz... Məktəbin olduğunu sübut edirik. Təbii ki, bu bizim məktəbimiz var artıq. Bizim artıq məktəbdən də əlavə bu müdafiə sənayesi Azərbaycanda formalaşdırdı. Bəli, təbii ki, bu çox önəmli bir məsələdir. Və məndə olan, oxuduğuma görə, araşdırdığıma görə çox uğurlu bir işlər görülür bu sahədə. Texniki təhsil sahəsində, hətta elə silahlar istehsal olunur, Azərbaycan özü istehsal edir ki, yəni o keyfiyyətinə görə beynəlxalq standartlara cavab verə bilir. Bu bizim qürur nöqtəmizdir. Bizə qısa olsa da aprel döyüşləri bir çox məsələni ortaya qoydu və inanıram ki, aprel döyüşlərinin davamında biz daha da iri silahlarımızın... Ordumuzun potensialını ortaya qoya bilədik. Bəli, təbii ki. Təbii, təbii, çox tamamilə düzgün vurğuluyursunuz. Başqa bir tərəfdən də Azərbaycan silahlı qüvvələri bugün dünya səviyyəsində beynəlxalq standartlara uyğun olaraq formalaşmış ən müasir bir silahlı qüvvələrdir. Və həmçinin silahlı qüvvələrin möhkəmləndirilməsi daim dövlətin diqqət mərkəzində saxlanılır. Orxan müəllim, Azərbaycan... Təkcə öz ordusu ilə köhnə sovet sisteminin, belə deyək, ordu potensialından, ordu qalmalardan istifadə etmir və beynəlxalq səviyyədə olan standartlara uyğun çalışılır ki, formalaşdırılsın. Bilirik ki, indi müasir, yəni silah, sursat, texnika baxımından ən müasir qüvvələr Avropa
NATO sisteminə daxil olan qüvvələrdir və NATO sistemi ilə artıq əməkdaşlıq da Azərbaycan müstəqillik qazandıqdan sonra davam elətdirilir. Bu sahədə fikirləriniz maraqlı tamaşaçılarımız üçün. Bu sahədə mən belə düşünürəm ki, Azərbaycanın yürütdüyü siyasət çox uzaq görən bir siyasət. Çünki biz baxmayaraq ki, böyrümüzdə böyük bir bizim keçmiş işğalçımız Rusiya dövləti var. Biz təbii ki, silah baxımından təsir dairəsindəyik həmin dövlətin. Amma buna baxmayaraq Azərbaycan tarazlaşmış siyasət yürüdə bilir. Həm yeni texnologiya Avropada tətbiq edilən, dünyada ümumiyyətlə tətbiq edilən və həmçinin də bizim çox sevindiricidir ki, bizim bu silah baxımından müttəfiqimiz İsrail deyilən bir şirkətləri var, o İsrail dövlətinin. Onlar da bizlə əməkdaşlıq edir. Yəni bu yenə də Azərbaycan hökumətinin, dövlətinin bugünkü uğurudur. Və qardaş Türkiyə. Qardaş Türkiyə təbii ki, orada daim bizə hiss eləmişik o dəstəyi. NATO proqramlarında müəyyən iştirakçılarımız var. Azərbaycan qüvvələri artıq sürtmələrim kimi çıxır dünyaya müəyyən yerlərdə sülh yaratmaq məqsədi ilə. Belə deyək, ordumuzun bugünkü prestiji çox böyükdür. Və dövlətimiz də öz əskərinin arxasında durursa əgər, təbii ki, burada bir, bu da bir qürur mənbəyidir. Mən Ramil Səfərovun məsələsini demək istəyirəm. Onlar indi başlayıblar bunu təzdən qaldırmağa. Beynəlxalq səviyyədə, ajiyataj yaradılar, haqqı yaradılar. Amma bunu da yenə də dünya ictimaiyyəti artıq anlayır ki, bu dövlətin verdiyi qərardır, öz əskərinin yanındadır və belə ordu mən bilən artıq qələbələrə tam hazırdır. Bəli, məğlub edilməz sayıla bilər. Təbii ki. Tamamilə doğrudur. Və əziz tamaşaçılar, xatırladım ki, bir sıra mütəxəssislərin yetişməsində, yəni müasir texnika, yəni hərbi texnika əslində bütün dünya səviyyəsində günü-gündən yenilənir və burada silah istehsalçısı olan ölkələr var, müxtəlif ölkələrə demək əsasən bu istehsalın həyata keçirilməsini milli səviyyədə dövlət öz potensialı hesabını həyata keçirirsə, təbii ki, bu dövlətin büdcəsinə də xeyirdir. Biri var ki, yəni əslində hamıya heç kəsə sirr deyil ki, hərbi texnika dünyada hərbi texnika satılan bazarda, dünya bazarında belə deyək, ən bahalı bir sahədir. Əslində belə deyək də Rusiyanın büdcəsinə kifayət qədər gəlir gətirən sahələrdən biri də Rusiyanın hərbi sənaye texnikalarının satışından Ərəb ölkələrinə və digər bir sıra ölkələrə satışından əldə edilən gəlirdi. Və bunu nəzərə alsaq, müsəlman ölkələrindən yeganə ölkədir ki, Pakistan nüvə silahına malikdir. Bəli. Ancaq digər ölkələrdə, müsəlman ölkələrində nüvə silahı yoxdur. Orxan müəllim, bu sahədə fikriniz nədən ibarətdir? Siz çox düz vurguladınız. Bu haradasa bir kritika kimi ola bilər müsəlman dövlətlərinə. Bəlkə də nüvə silahı yaxşı bir şey deyil. İntihası balansların qorunması üçün çox vacib bir məsələdir. Pakistanın nüvə silahına malik olması İslam aləmində, müsəlman dünyasında ümumiyyətlə bir müsbət qeyd eləmək istəyirəm. Niyə? Pakistan baxmayaraq ki, daxilində bir çox siyasi dəyişikliklər olur. Biz siyasi baxımdan çox təlatümlüdür. İntihası xarici siyasətində həmişə xətlərini cızmış bir dövlət üçün stabil sayılır. Həmcə bu baxımdan da yeganə dövlətdir ki, Ermənistanı bir dövlət kimi tanımır və vurğuluyor ki, hər zaman Azərbaycanın böyründədir, bütün məsələlərdə bizi dəstəkləyir. Bu baxımdan təbii ki, bizə bir qardaş ölkəsi, bunun da bir tarixçası var, Rasim Əlb. Təbii ki, bunu çox ictimaiyyətin əksəriyyəti bilir. Biz bunu dərslərdə də çalışırıq, çox qeyd eləyək. Bizim Mesinant Hacı Zeynalabdin Tağıyevin vaxtı ilə
Urdu xalqına yardımı onlarda unudulmuyubdu. Onlar bu günləri onu öz dərsliklərində qeyd edirlər, müəyyən situasiyalar düşəndə yada salırlar. Vaksinlərin Avropadan alıb ora göndərilməsi millət məsələdir. Qırılırmış o vaxtı, bəli, pandemiya dövründə. Yatalaq xəstəliyindən qırılırmış. Bu, yenə də o bizim vaxtıyla, zamanıyla xalqımızın gələcəyini düşünən mütəfəkkirlərin, ziyalıların Azərbaycana bugünkü hədiyəsi kimi hesab edirəm. Pakistanın bizə olan mövqeyini. Tamamilə doğrudur. Əslində, dərindən fikirləşsən, sadə, adi bir şeydir, tutaq ki, vaksinal görür. Bəli, amma görün, onun nə qədər dərin tarixi var ki, hələ indiyənə qədər, demək, o qardaşlıq bünövrəsini qoydur. Həmçinin də burada bir xalqın siması, hər bir millətin xalqın siması onun yetişdirdiyi ziyalılardır, elit təbəqədir. O təbəqə isə insanlığa belə deyək, yardım göstərirsə, təbii ki, bu xalqın sözüdür, xalqın iradəsidir. Bəli, tamamilə doğrudur və müasir ordumuzun, yəni müasir səviyyədə, formalaşdırılması üçün hələ çox, yenə də çox iş görülməlidir. Dünya bir yerdə durmalıdır, bəli. Və mən tamamilə o fikirlə də razıyam ki, məsələn, nüvə silahı dünya üçün təhlükəli olsa da, niyə bu silahdan imtina edilmir? Ona görə ki, yəni, sadəcə hərbi gücün özündə azacıq üstünlük, diplomatiyada sözün daha şəxs deyilməsinə gətirib çıxardır, elə deyilmi? Bəli, o baxımdan vurguladım, o balansın pozulmasına gətirib çıxardır. Qüvvələr nisbəti də pozulanda təbii ki, qüvvəsi daha çox olan sözü çalışacaq daha çox keçirsin. O da müəyyən problemlər, müəyyən nəticədə də qan tökülmələr, müharibələr. Müharibələrə səbəb olur. Orxan müəllim, bilirik ki, artıq 27 ildən artıq bir müddətdə bizim Dağlıq Qarabağ, onun ətraf ərazilər, ətraf rayonlar işğal altındadır və güman eləyirəm ki, inşallah ordumuz bu torpaqları geri qaytaracaqdır. Milli ordumuzun möhkəmləndirilməsi və formalaşdırılmasında daha hansı addımlar ehtiyac var? Məsələn, diplomatik yolla siz bir ekspert olaraq necə fikirləşirsiniz? Şəxsə, mən hərbi yolla yoxsa diplomatik yolla? Subyektiv fikrimdir. Mənim yenə də mən düşünmürəm ki, bizim düşmən bizə torpaq verər. O torpaqdan çəkilər. Yəni, sülh yolu ilə olmuyor. Təbii ki, biz sülh yolundan onlardan bir qarış torpaq almamışıq. Biz yalnız güc yolundan, tarix boyu, biz güc yolundan, təbii ki, bizim Cocuq Mərcanlını biz necə aldıq? Onlar bizə onu hədiyə eləmədilər, qaytarmadılar, belə deyək. Biz oranı güc... Və yaxud da Horadizi. Təbii ki, biz onu güc yolundan aldıq və bu belə də olmalıdır, bu belə də olacaq. Bu, Azərbaycan əsgərinin misiyasıdır artıq. Bunun bir mənası, diplomatiya təbii ki, burada çox şaxəlidir. Diplomatiyanın müəyyən istiqamətləri var hətta bu məsələnin özündə. Biz xırda dövlətik. Biz böyük dövlətlərin diplomatiyasından tam öz diplomatiyamızı ayaqlaşmaq məsələsi çox çətindir burada. Hər dövlətin özünün geopolitikada öz niyyətləri var, öz istəkləri var. Bu baxımdan ola bilsin ki, hansısa bir zaman bizə tələb oluna bilər, hansısa bir vaxt kəsiyi tələb oluna bilər. İntihası o torpağı azad edən Azərbaycan əsgəri olmalıdır. Təbii, tamamilə doğrudur. O baxımdan, lakin müxtəlif fikirlər var cəmiyyətdə, bilirsiniz. Elə günü bugün başlayaq, həll eləyək. Amma digər bir təbəqədə fikir irəli sürürlər ki, bu elə bir məsələdir ki, buna xeyli hazırlıq tələb olunur. Yəni, başqa bir tərəfdən ağıllı addım məsələsi var. Yəni, əgər sən hərbi gücünü balanslaşdırmalısan, yəni, təbii ki, nəinki Dağlıq Qarabağ, bu gülüşdür ki, Dağlıq Qarabağda bir ovuç erməni, tutaq ki, Azərbaycan ordusunun qarşısında dayana bilməz. Nəinki Ermənistan Azərbaycan ordusunun qarşısında, amma qarşıda böyük Rus imperiyası, hansı ki NATO qüvvələri hətta çəkinirlər bunların hərbi potensialına. Neynəmək lazımdır bundan ötürü? Təbii ki, o eyfarik hisslər cəmiyyətdə olan, biz bugün başlayaq,
getdik, oturduq Xan kəndində, Şuşanı azad elədik. Bunlar təbii ki, ciddi söhbətlər deyil. Populizm. Vaxtilə təbii, o boyda Hitler 6 ay planlaşdırmışdı, Urala qədər Rusiya tutulmalıydı. Halbuki Rusiyanın... İldırım sürəti. İldırım, Barbaros planı. Fiyaskoyu uğradı. O, bu Hitlerin stratejileri daha planlı, büyük planlar çizmişti orada. O meselelerin koyuq bir arada. Bizde mesela yine deyirəm, bu eyfarik hisslere kapılmak məncə düzgün değil. Zamana bırakmak da pis yanalı çıxmasın. Təbii ki, her şeyin de öz vaxtı var. Biz o əsrlərlə gözləyə bilmərik ki, torpağı azad eləyək, geri qaytaraq. Ağıllı, dərrakalı, o cümlədən yorulmadan çalışmaq. Balansların bəli, pozulmamaq şərti ilə. Biz bir düşmənimizlə, düşmənimizə görə başqalarından düşmən ola bilmərik indiki halda, indiki vəziyyətdə. Bizim yerləşdiyimiz ərazi, coğrafiya, çox çətin coğrafiyadır. Bizim tarixən ətrafımızda bizi işğal edən millətlər hələ də böyük dövlətlərə sahibdir. Təbii, İrandır, Rusiyadır. İrandır, Rusiyadır təbii ki. Və ondan da əlavə müxtəlif qərb dövlətlərinin burada maraqları var. Onlar müəyyən öz planlarını həyata keçməyə çalışırlar. Həm iqtisadi maraqları. İqtisadi təbii ki maraqları, bəlkə də başqa bir maraqları var. İndi son zamanda pandemiya dövründə müəyyən fikirlər yayılır. Çox maraqlar ola bilər. Biz yani burada tələsməli deyilik. Müəyyən götür-qoylar, ölçülər, bu baxımdan o bizim savadlı kadr dediyimiz hərbiçilər, strateqlər, hərbiçi həmçinin də bu gün qalib gəldim prinsipindən hər şey eləməli deyil. Əsl hərbi. O hərbiçi səhərsiz düşmənlərə, hansı düşmənlərə nə cavab verəcəyini də düşünməlidir. Əldə etdiyini sonra müdafiə eləyə bilmək, qoruya bilmək. Bu baxımdan məncə bizim dövlətin bu sahədə yürütdüyü siyasət uzaq görəndir və sadəcə olaraq biz birləşib bu siyasətə dəstək verməliyik. Təşəkkür edirəm. Başqa bir mövzu da, başqa bir məsələ də məhz elə ordu quruculuğu ilə bağlı məsələdir. Ordu quruculuğunda gözləmək heç də əlverişli sayılmır. Yəni, daim təkmilləşdirilməlidir. Hərbi texnikanın təkmilləşdirilməsi. Burada bayaqları siz vurğuladınız. Rusiyadan, əsasən böyük, hərbi texnikanın böyük bir hissəsinin Rusiyadan alınması məsələsi idi. Orada da müxtəlif fikirlər var ki, təbii ki, Rusiya strateji baxımından düşmən dövlət olan Ermənistanla eyni ittifaqdadır. Onların hərbi paktları var, bizdən fərqli olaraq hətta. Buna münasibətiniz necədir? Biz Rusiyadan silah təbii ki, böyük bir hissəsini alırıq və buna belə deyək, məcburuq hələ ki. Niyə? Almağa. Rusiya böyük dövlətdir. Nə olsun ki? Rusiya böyük dövlətdir və iqtisadi düşmən dövlət. Bizi idarə etmək üçün iqtisadi risaklar böyükdür. Bizim iqtisadiyyatımıza böyük bir təsir göstərə biləcək dövlətdir. İqtisadi münasibətləri körəmamaq üçün? Tək iqtisadi münasibətlər deyil, təbii ki, digər məsələlər də var. Yəqin ki, Rusiyanın keçmiş başnaziri Medvedyevin bir lağyanı bir gürcülərə mesajı oldu. O bizi də hətta mesaj kimi, bir nümunə kimi qeyd elədi. Dedi, siz Abxaziyanı və Asetiyanı niyə itirdiniz? Çünki deyirsiniz, çox başladınız danışmağa, çox narazılıq eləməyə, çox şeydən narazı olmağa. Gürcülər cavabını verdilər ki, bəs onsuz da deyir, gəlib bölmüşdünüz. Müstəqil tanımasaz da bizdə deyil idi. Yəni, Gürcüstəndən ayrılmışdı. Qayıtdı ki, sizin yenə ümidiniz var idi. Gürcülərə ki, sizin yenə heç olmasa ümidiniz belə də olsa ümidiniz var idi. Yəni, biz bunu itirməmişik. Biz beynəlxalq səviyyədə bütün hüquqları öz üzərimizdə saxlamışıq Qarabağ məsələsində. Rusiyanın da dünyada haradasa təsir dairəsi var, hansısa ölkələrə təsir nöqtəsi var. Bu bir zəncirvari domino effekti ilə hansısa bir dövlətin Ermənistan, Dağlıq Qarabağı müstəqil dövlət kimi tanıması bizə böyük bir zərbə ola bilər.
Və bizim biz bütün hüquqları özlərimizdə saxlamışıq Qarabağı azad eləməkdən ötəri. Əslində heç bir dövlət tanımayıbdı da. Bəli, onu deyim, biz bu gün tanımayıbdı. Beynəlxalq təşkilatlar da Dağlıq Qarabağı Azərbaycanın tərkib hissəsi kimi bu baxımdan biz günü sabahsı öz hüquqlarımızı bərpa eləyə bilərik həmin o coğrafiyada. Həmin Təbii ki, ordu hazırdır. O baxımdan da biz hələ ki Rusiyadan, ümumiyyətlə ətraf qonşularımızdan silah almaq, ümumiyyətlə iqtisadi münasibətlər qurmaq məcburiyyətindəyik. Ki münasibətlər körlənməsin. Körlənməsin, münasibətlər körlənməsin. Ancaq yəni faktik olaraq Azərbaycan ərazisinin işğalında bunu heç kəs dana bilməz. Xüsusilə Xocalı soyqırımında qətliamı gecəsi 366-cı Rusiyanın Sovet ordusunun idi o vaxt, amma əslində orada hərbi generalitetin, o afserlərin, zabitlərin əksəriyyəti ermənilərdən ibarət idi. Və bu da sübut eləyir ki, Rusiya yeri gələndə, yəni həll edici məqamda bizim yox, Ermənistanın yanında yer alır. Tarix çox qəliz məsələdir, Rasim bəli. Tarixdə elə bir hadisələr olub ki, inanın ki, mən bir misal da gətirimsə, ola bilsin, çox uğradıcı olur. İbrahim Dərbəndi, Şirvanşah hökumdarı. Şirvanşah hökumdarı Şirvanı Teymura təslim etmədi. Nəyin bahasına? Şirvanı müflis edəmək bahasına təslim etmədi. Şirvandan bütün yığılan qızılı, Şirvanşahlar dövlətindən üzr istəyirəm, Teymura təslim edirdi. Teymurla xoş münasibətlər, şəxsi münasibətlər qurdu və Şirvanşahlar dövləti Teymurun ölümünü gördü. Amma öbürlər, xanlıqlar hamısı məhv oldu, ətraf dövlətlər hansılar ki... Teymura müqavimət göstərdilər, tamamilə çox maraqlı müqayisədir. Şirvanşahlar dövlətinin tarixi, baxın, bu sonradan Teymurlara İbrahim Dərbəndi özü qovur Azərbaycandan. Yəni məqam yetişəndə. Məqam yetişir, təbii ki. Mən çox maraqlı misaldır. Orada bir məqam var. Demək, Teymura xəbər göndərir ki, sizə 40 dəvə yükü qızıl və 40 da nökər göndərəcəm. Və bunu dediyi kimi, Teymur artıq o Şirvana daxil olanda dediyi kimi eləyir, yalnız 39 nökər göndərir və o deyir ki, axı sən 40 nökər demişsin, deyir ki, 40-cı nökər mən özüməm. Bəli. O Teymurun xoşuna gəlir və ona görə də dağıtmır oranı. Təbii ki, o Teymur, ümumiyyətlə tarixi şəxsiyyətlər sənə dahi bir şəxs hesab etsək də, Teymurun böyük bir sevgisi var idi, var dövlətə, qızıla. Bu baxımdan da İbrahim Dərbəndinin seçdiyi taktika çox doğru taktikadır. Xalq Şirvanşahlar dövlətində zülüm çəkdi. Müəyyən bir müddət. Vergi ilə, tövcü ilə. Şirvanşahlar dövləti qaldı tarixdə, ondan sonra düz 1536-cı ilə qədər, 38-ci ilə qədər üzrəm, mövcud olacaq bu dövlət. İndi sizin gətirdiyiniz bu misal əslində Qarabağ məsələsinə onu tövsiyə eləyirsiniz ki, əslində vaxtı çatmamış. Hər bir məsələni, hər bir tarixi faktı birbaşa götürüb tövsiyə etmək düzgündürdü. Korreksiyalar, müəyyən korreksiyalarla, müəyyən tarix mühidə uyğun olaraq, bəli, təbii ki. Yetişməyib mi vaxt? Necə bilirsiniz? Vaxt yetişməkdədir, düşünürəm ki. Elə mi? Əslində, hər bir Azərbaycanlının böyük arzusudur ki, işğal olunmuş torpaqlar azad olunsun. Lakin bununla yanaşı, təbii ki, heç kəs itki vermək, yəni bunu minimal itkilərlə əldə etmək daha yaxşı olardı, elə deyilmi? Təbii ki, bəli. Bu Qarabağ müharibəsi o deməkdir ki, böyük dövlətlərin də bir-birindən olan münasibətlərinə yenidən baxılması demək olacaq gələcəkdə. Bu baxımdan tək bizim hazırlı olmağımız da tək ondan sonra... Hər şey həll eləmir. Bəli, hər şey həll eləmir. Yaxın şərq məsələsi birbaşa bu məsələyə toxunur. Geopolitikada gərək bütün istiqamətləri nəzərdən keçirtməyə bacarasan. Mən düşünürəm ki, bu başlar var Azərbaycanda, istəyir hərbi istiqamətdə olsun, istəyir bu diplomatiya sahəsində olsun. Artıq kifayət qədər vaxt keçibdir, yetişdiribdir kadrlarını.
dövlətimiz. Zamanı düşünürəm ki, qısa bir müddətdə artıq yetişmiş olar. İnşallah biz, biz Qarabağda, Qarabağın hansı güşəsi olursa olsun, çox vaxtı qeyd edilir, mən Şuşadan səsiniz gəlsin falan yerdən. Qarabağın hər bir qarışı bu millətə məxsusdur. Orada yad ellinin mövcud olmağı düzgün deyil. Orhan yaşayardılar. Evet. Biz itiraz edən, biz onsuz da xalq olaraq hamıya qapımızı açmışıq. Orhan mən bu gündə Dağlıq Qarabağdan köçürülən Azərbaycanlı əhalisinin icması var. Deputat Tural Gəncəli, o da bəyanat veribdir. Azərbaycan xalqı həmişə humanist xalq olubdur. O, ben xoşlamadım o bəyanatı, açığı pis deyirəm o bəyanatı. Ermənilərin yenə də Azərbaycanın ərazisi hüdudlarında birgə yaşaması. Birgə yaşaması, biz bunu yenə də etiraz eləmirik. Müharibə, biz müharibə şəraitindəyik. Biz, mən üzr istəyirəm, sosial şəbəkələrdə çox təhqiranımız məsələlər görürəm erməni xalqından. Bize karşı. Bize karşı. Tabii. Konkret olarak bunlar ekseriyeti kızıqlandırırlar ki muharibiye kalksın. Bəli, mən o baxımdan bizim burada haqqımız ola ola o torpağa biz belə bəyanatlar məncə verməli deyilik. Bu mənim subyektiv yenə də fikrimdir. Baxarıq, biz azad eləyərik, fikirləşərik, yaşayasız, yaşamayasız. Sadəcə verilən bəyanatların təkcə daxili auditoriya için deyil, həm də beynəlxalq ictimaiyyət üçün verildiyini nəzərə almaq lazımdır. Yəni ermənilər maksimal dərəcədə çalışırlar ki, Azərbaycanı vəhşi bir xalq kimi, yəni mədəniyyəti, mədəniyyətdən kənar belə, amma əslində bunların o şamil elədikləri birbaşa bunların özlərinə aiddir. Həm də bic və tülkü siyasətdə bunlar çalışırlar ki, qabağa geçsinlər. Eyni ilə həmin siyasət Moskva da eləyirdi. Yadınızdadır mı? Ukrayna ilə olan münaqişədə Putin lağca belə bir ironiya ilə da deyirdi ki, bizim orada heç bir işimiz yoxdur. Ukrayna ordusu Donbas şaxtaçılarla bacarmır. Yəni, eyni ilə bunu bizə də şamil eləyirlər. Yəni, güya nə Ermənistanın, nə Rusiyanın Dağlıq Qarabağda heç bir işi yoxdur. Burada 4 haqçı, tutaq ki, 1-2 vazgenin, nə bilim, güya Azərbaycan ordusuna qarşı dura bilər. Bu diplomatiya. Bu diplomatiyadır, çox sifətli diplomatiyadır təbii ki. Biz bununla bacarmalıyıq. Bu diplomatiyayla da biz bacarmalıyıq. Biz demirəm, biz erməniləri götürək genosidə uğradaq və yaxud deyək ki, siz buradan birbaşa çıxın. Biz yenə də deyirəm, fikirləşərik, düşünərik sizin orada qalmağınızı, müəyyən bir kontekstdən irəli gələrik. Onlara da cavab, mədəni xalq olmağın cavabını məncə statistikalar bəs eləyərdi sadəcə olaraq onlara çatdırmaq. Nələr törədilibdi, nələr olubdu. Sadəcə ermənilərə nəyisə sübut eləmək çox çox çətindir. Yəni, fakt olaraq, fakt ortaya qoyulduqda belə... Ermənilərə heç nə sübut eləmək lazım deyil. Bir dünyada müxtəlif xalqlar var. Haradasa onlara bəlkə nəsə sübut eləmək lazımdır. Haqlı olduğunu sübut eləmək lazımdır. Kimin haqlı, kimin haqsız? Bəli, ermənilərə çağırış eləyib ki, bir yerdə yaşamaq... Xeyr, biz düşünərik sizlə yaşamağından sonra. Biz dünya xalqlarına öz mədəniyyətimizi təbliğ eləyib, bəli, deyə bilərik ki, biz bu xalqla bir yerdə yaşamışıq. Baxarıq yenə də, yaşamağa yenə də baxarıq. Təşəkkür edirəm maraqlı fikirlərinizə görə. Əziz tamaşaçılar, beləliklə bizə ayrılan vaxt sona çatır. Sağ olun, sağlıqla qalın.